Salam əleyküm. Bax, bu Azərbaycan var ha, Azərbaycan. Azərbaycanda insanlar Almanya, Rusiya, Türkiyə hara gəldi, qaça qaçdı bu saat. Azərbaycanda qayda qanun olmayıb, olmayacaq da qardaş. Mənim 3 dənə yetim saxlayıram. 3 yetimimin biri düşüb türmüyə, bir dilim qarpıza 10 il veriblər uşağıma. İndi uşağımın 9 ildir yatır. İndi mənim gücüm yoxdur onu çıxardan. Hələ də sabah şəhər məhkəməsində Yasamalda. Yasamalda onun məhkəməsidir. Uşaq özü ərizə yazıb. Yetim uşaqdır. Mənim 7 aydan bir, 8 aydan bir yanına gedirəm. Bomboş atıla yanına gedirəm. 160 manat pensiya alıram. Bilmirəm ona ətə verim, yeməyə verim, içməyə verim, yoxsa uşağın yanına gedim, yoxsa hüzürə gedim, yoxsa adı nədir, toya. Bu ölkədən nə gözləyirsən? Mənim uşağım orada çürüdü, orada xəstə uşaq, astma, bronxit uşaq, 2 dəfə, 3 dəfə əməliyyat, operasiya olub orada. Belə dövlət ola? Bu dövlətə 3-də 2 deyir, uşağım 3 ildə artıq yatır orada. Belə dövlət ola? Bir hara gedək? Bir Nissan Juke aldıq, maşın nömrəsi itdi. Bank nömrəsini vermədi. 4500 manat borcumuz qalmışdı. O borcun əvəzini apardım, maşını qoydum. Dedi, bibi dedi, satıb dedi, verəcək. Ərzəmlə yazdım. Apardım, qoydum. 7000 əvəzinə 15, 23500 mənə faiz gətirdilər. Bu dövlətdir. Çıxdım televizora, bax televizora da çıxmışam Xəzərə. Bu saat videomu da göndərə bilərəm sizə. Ha, belə dövlət olur. Prezident aparatına gedim. Prezident aparatı mənə deyir ki, mən nə qayırım. Ambosmana yazdım, verim məhkəməyə. Məhkəməyə ərizə apardım, yazdım, verdim. Məhkəmə dedi ki, prezident əmr verib ki, bank işlərinə ərizə verilməsin. Hara gedək, kimə şikayət eləyək? Bütün millət imtina eləyir, çıxır Azərbaycanla. Belə dövlət ola. Bu neftin bir damcısını heç olmasa bu fağır-fuğurlara versinlər. İş yox, güc yox. Hansı yerə gedirsən deyir, gənc istəyirik. Hansı yerə gedirik, iş yox. Hara şikayət eləyək, kimə deyək?